Hüseyin ben gel geldi daha kızım. Problemim bizim bu sistemden prokurorluk, polis idarəsi, məhkəmələrdən deyil şikayətim. Çünkü yani araştırmanı düzgün aparmadan, bütün pozuntulara göz yumaraq, yani nəticə gəlib belə çıxıb ki, mən eləmədiyim cinayətdə şübhəli, təqsirli bilinmişəm, artıq qərar da çıxıb və mənə şərti həbs verilib. Kanalımıza müraciət edən Qaradağ rayonu Lökbətan qəsəbəsində yaşayan Nigar Hüseynova Qaradağ rayon polis idarəsi əməkdaşlarından şikayətçidir. O bildirir ki, Qaradağ rayon polis idarəsində ona işkəncə verilib. Belə ki, Nigar Hüseynova qonşusunun evindən qızılların itməsi və qonşunun şübhəli şəxs kimi Nigarı qeyd etməsi səbəbilə Qaradağ rayon polis idarəsinə çağrılıb. Daha sonra burada 5 nəfər polis əməkdaşları tərəfindən psixoloji və fiziki şiddətə məruz qalıb və cinayəti boynuna almağa məcbur edilib. Müsahibimiz Nigar bundan sonra Qaradağ rayon məhkəməsinin hökmü ilə azadlıqdan məhrum olunub. Son ümid yeri kimi Ali Məhkəmənin qərarına ümid bəsləsə də buradan da Nigarın şikayəti təmin olunmayıb. O isə məhkəməyə qədər şikayət etmədiyi orqan qalmadığını bildirir. Ətraflı müsahibimizin dilindən eşitdik. Deməli, bunu Qaradağ rayon polis idarəsində, yəni idarənin özündə, məni səhər saat 9-da evimdən gəlib apardılar ki, izahat verməlisən filan, yəni dekabrın 27-si. Həmən cinayət içində də 11 səhifədə yarınan saxtakarlıqlar da hamısı ona görədir ki, 27-sində həmən mənə işkəncələri örtbasdır eləmək üçün ki, mən 27-si orada olmamışam, 29-u olmuşam. Yəni onu o faktı gizlətmək üçün həmən o saxtakarlıqlar ona görə baş verib. Apardılar məni idarəyə, səhər 9-da məni ora aparan, gecə saat 10-a qalmış 15 dəqiqə, 10 dəqiqə olardı məni idarədən buraxıblar. Mən gəlmişəm evə. Bütün kamerayı şəkillə çəkmişəm, bütün xəsarətlərimi dizimdə, diz aşağı bu sümü hissəsində, bu dirsək hissəsində, pəncə daban, hamısı xəsarət içində idi. Mən bununla əlaqəli müraciət elədim Zakir Qaralova, Cənab Ramil Üsubova, yəni bu 2017-ci ildən gedir söhbət. Müraciət eləmişəm Mehriban xanım Əliyevaya. Mehriban xanım Əliyeva, yəni reaksiya verdi, yani məni çağırdılar falan, ama yine de onu da öz necə olaraq sərf edir, elə yazdılar. 2018-ci ilin deməli yanvarın 6-sı, yani ortada heç bir qərar yox, hələ sübut yox, dəlil yox, məhkəmənin qərarı olmadan deməli idarənin, polis idarəsinin müstəntiqi Yusif götürüb bütün telekanallara yayıb mənim görüntümü və orada bildirib ki, artıq cinayəti törədən şəxs məlumdur, artıq o tutulub, istintaqa təhvil olunub, halbuki hələm heç nə yox idi. Bu yandan sonra, ondan da qabaq deməli axtarış eləyəndə, atam deyir, bunlar hamısı dəmir dümürdür, qayıdıb deyir, yox, biz ekspert deyilik ki, biz nə bilək ki, dəmir deyə qızıldı. Amma sonra o şkafı çıxardan da, deməli, götürür eski belə bir dənə üzük, o atı baxır, rahatdır, o şkafı da rahat çıxarır. Çıxarır, qızıl üzük, bəs sən ekspert deyilsənsə, sən necə bilə bilərsən ki, bu qızıldı ya sadədir. Əvvəlcədən maraqlı deyildi. Əvvəlcədən adi bir sıradan bir oğurluq hadisəsi kimi, yəni şübhəli şəxs qismində varsa fikirləşiblər ki, biraz təzyiq eləyəcəyik. Yəni qadın xeylağıdır, yəni özə çarəsizdirlər, bir yaşlı atası var, arxasında duranı yox, böyük bir imkanı yox, yəni yuxarılarda oturan adamı yox. Yəni biraz hədə qorxu falan boynuna götürəcək, dilin salacaq qarına, belə də susacaq, heç nə də eləməyəcək. Yəni bunların fikri əvvəlcə belə idi. Sonra onlar elə bilin ki, qanunsuz hərəkətlər dalıcı qanunsuz hərəkətlər. Qanunsuz hərəkət dalıcı qanunsuz hərəkət, bu uşa yıxıldı bir kluboka. Ona görə artıq onların marağındaydı ki, yəni, çünki uşa o qədər qanunsuz şeylərə yol vermişdilər də, uşa onların marağındaydı ki, yəni mən haqlı çıxmayım. Mən elə haqsız çıxım ki, çünki mən haqlı olsaydım, onların başı ağrıyacaqdı. Paqonlara gedəcəkdi, onlara töhmət gəlicəkdi, bəlkə işdən çıxarılacaqdılar. Simboldakı hal-hazırda görürük də, ölkədə olan bu, bütün bu dəyişiklikləri falanı görürük də. Bir icra hakimiyyəti buradan getdi, bir nazirə qədər buradan getdi. Yəni ona görə o moment üzrə bir şeylər yox idi. Amma yəni kifayət qədər mənim sübutum, mənim faktlarım var idi. Sadəcə olaraq yuxarıda oturanlar da bunlara göz yumdular. Çünki bir-birlərinə bağlıdılar. Məsəl üçün, polis idarəsində tutalım ki, cinayət axtarış şöbəsinin rəisi. Yəni, balaca adamlar deyildi də, sıradan bir sirjant, sıradan bir pastavoy deyildi də. Durum, deyim ki, neysə, işdən azad etdilər, efsiyoda. Cinayət axtarış şöbəsinin rəisi, rəis müavini, müstəntiq, sahə müvəkkili, sahə əməliyyatçısı. Yəni kifayət qədər bir hardasa bir necə deyim də bir vəzifə tutan bir şəxslərdir də, yəni belə deyək. Yəni bu 5 nəfərə qarşı mən tək getməyim
Plus da ki, mən prokurorluğa da müraciət edəndə onu bildirmişdim ki, yəni orada göstəriblər, onlardan izahat alanda, axı mən prokurorluğa müraciət elədim, prokurorluqda araşdırılma başlanıldı. Araşdırılma başlayanda məni ekspertizaya göndərdilər. Ekspert 2 xəsarət də olsa, yəni göstərib, xəsarətlər var. Yəni bu da örtbasdır olundu. Halbuki bunlar deyirlər ki, orada güyəm mən özüm özümə xəsarətləri yetirmişəm. Güyəm mənim qabağıma təqzib olunmaz sübut qoyublar. Əgər mənim qabağıma təqzib olunmaz sübut qoyublarsa, onda mənim özümü ora bura vurmaqla nə olacaq? Sübutlar yox olacaqdı. Əgər sübut da var idisə, 29-u, yəni 2 gün sonra məhkəmə oldu. Məhkəmədə niyə o sübutlar verilmədi? 2017-nin dekabrın 29-undan gedir söhbət. Bir ata kimi, bir vətəndaş kimi bu Svabrikovunu işdir. Baştan ayağa, xayiş edin, bu Bakı şəhərində nüzel bir vicdanı özünə hürmət edilən, sənətinə hürmət edilən oxumur bu kitablar. Bu deyilanı oxusunlar, xayiş edin, bir tərəf adam olsun, vicdanlı adam olsun, oxusa hər şey orada görəcək ki, bu necə quraşdırılmış işdir. Xayiş edin, düşsün bu adam verən ki, adam tapılsın. Oxusun bunları, orada hamısı aydın olacaq. Bu boyda işi götür, bu boyda papkanı düzəldi bilər. Onu heç kim oxumayır. Mən əminəm ki, oxusaydılar, bu dərəcəyə çatmazdı. Onu heç kim oxumayır. Xayiş edirəm. O boyda ölkədə, bu boyda paytaxtda, Nuriyevin ədalətli özünə hörmət edən adam tapılmaz. Xayiş edirəm, artıq dərəcədir. Allah'tan uzaqdadır, əlimiz çatmır. Hökumətə müraciət edirik də. Belə olmaz axı.